Hidrometeoroloji Prognozlar Bürosu'nun direktoru Gülşad Məmmədova aprelin 9-una gözlənilən hava prognozunu açıqlayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, açıqlamada deyilir. Neçə gündür ölkə ərazisində davam edən küləkli və yağıntılı hava şəraitindən sonra temperatur yüksələcək. Belə ki, sabah Bakıda və Abşeronda havanın dəyişən buludlu olacağı, yağmursuz keçəcəyi, cənub küləyinin əsəcəyi gözlənilir. Havanın temperaturu gecə 6-10, gündüz 13-18 dərəcə isti, atmosfer təzyiqi 766 mm civə sütunu, nisbi rütubət isə 50-55% olacaq. Naxçıvanda sabah yağıntı ehtimalı yoxdur. Havanın temperaturu 4-7 dərəcə isti olacaq. Azərbaycan əksər rayonlarında da aprelin 9-unda yağıntı gözlənilmir. Havanın temperaturu gecə 7-12, gündüz 16-21 dərəcə isti, dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq. Gecə və səhər bəzi yerlərdə duman, çiskin ehtimalı var. Mülayim şərq küləyi əsəcək. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.